gitleri sana göre gözle bizi. Bu müqəddəs yurdu tanı, gəl gör gülü gülistanı. Torpağa şəhid canı, suyu tökülən qandı. Qarabağ Azərbaycandı. Bu xalq Allaha güvəndi, bir millət, bir vətəndi. Azərbaycan bir bədəndi, hara ağrısa ora candı. Qarabağ Azərbaycandı. Yenə bir şəhid xəbəri, yenə torpaq silkələndi. Bir ananın ürəyində min bir arzu tikələndi. Yağı düşmən vətənimdən vətənimə üzüm etdi. Hər gün sülhə yol salır, çiğnimizdə şəhid bilir. Bizdən sonra gələn nəsil daşıyacaq büyük qəbrimizi. Bəsdir daha səbr etdi, Allah kəssin səbrimizi. Azərbaycan əsgəri kimdir ki qorxaq verməli? Qarabağdan qov düşməli, fasiz düzəni dayandı. Qarabağ Azərbaycandır. Bu döşüşü alasın baxdı, şükür dandığı yurda artır. Sıxsıdır düzünə çağır, şükür ruhları oyandı. Qarabağ Azərbaycandır. Qadir gülləsinə qurban gedənlər, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər. Laçın deyir Cəlal Şah, eşidirsən ayaq sesi, İgidlərin qırıq tökür bu erməni şərəfsi. Xəbər göndür bu bazlıya, qoy bu gecə ayaq olsun. Gələn əskər bizimkidir, dallarında dayaq olsun. Cəbrayıldan xoş xəbər var, deyirlər ki azad olun. Qovşub döyək vadiyla, gözəl elim, gözəl orman, Azərbaycan, Azərbaycan. Tarixdən çox danışdılar, yalanlarla alışdılar, gizlətməyə çalışdılar, Qarabağ Azərbaycandır. İlham yönü seçdi gəldi, haqq yolu, xalqın qisməti, səsləndirdi həqiqəti, Qarabağ Azərbaycandır. İki bayraq dalğalandı, iki dövlət bir oyandı, dəfələrlə sadalandı, Qarabağ Azərbaycandır. Azərbaycan oğulları, dastan yazır Qarabağda. Şəhidlərin qisasını daim alıb alacaq da, Qarabağ bizim olubdur, elə bizdə qalacaq da. Əsgərimin duruşundan qorxu erməni tərə, zəfər yalnız sənindədir Azərbaycan əsgər. Atlar şaha qalxar, şimşəklər çağar, ağır ətrafı yandırıb yağar, düşmənin gözündən qalmı yaşaqlar, Qarabağ hər yeni tarif yazırlar. Ağacı tanınmış dağ Qarabağdır, qatilən gələndə bir müqsaldır. Bizə təsəlli deyir onlara dağdır, Qarabağ hər yeni tarif yazır. Türk hükmü sərmürüz, şəhid oluruz. Bizlər bir öləndə min oluruz. İki qovan kimi sizləri qovuruz. Qarabağ bizimdir, bizim də oldu. Qanıyla, canıyla bayrağımıza, zəfər yazdığın yazına qurban. Əlində silahı, gözündə qisas, şərəflə getdiyin yoluna qurban. Kəfənim al bayrağa, büküldü ana. Bu gediş sonuncu gedişim oldu. Bağışla söz verdim, qayıta bilmədim. Mən ölüm, təki vətən sağ olsun. Ana, oğlun gəlir, səs-küy olmasın. O gözəl gözlərin yaşla dolmasın. Ailəm Allaha əmanət olsun. Ata, tək sözüm vətən sağ olsun. Bir əlimdə bayrağı, bir əlimdə silahı, dilimdə yurd nəğməsi, başım üstə Allahı. O mənim yığılacağım, o mənim sədəgahım. Çox uzaqdan gəlirəm, çox yaxına gedirəm, Qarabağa gedirəm. Bunu bir əlirə aşdan, torpağın altında şehidlər yazın, qiymətli qanları ilə tarih yazın, incitmə yaraşın, igidlərə, küllə dəydi, incitmə yaranı, torpağından qovdu, açı qarab, saçdı qırıb, aşandı qara, cənnət yatağında ozanlar yazın. Bomba patlayışı, avtomat səsi, qan axır çay kimi yıldırır. Güllələr qarşısında süper oğullar ana torpağımızın mərdəsləri. Döyüşə hazırdır hamı əzmə.
günləri əbədi xatirə olur. Və kiçik oğlan gözündə yaşlı atasını gözləyib kədərlənir. Hər damla aşağı iş alır. Yüz kafirə əbədi. Evə bir ustanın balan başını əbdi. Qiyamətə qalmadı. Bu vətənin qisası. Başını oza saxla. Daha şəhid anası. Məhidi ölməz bildik. Vətən bölünməz dedik. Qeyrətdə oğulları qarşı oğulunda verdik. İnamla artırlayıb, şəhidliyə ucalıb, mübariz fəç uğurlar, qeyrətlə silahlanıb, Allah deyir diliniz, isimsiz cinayətə və şəhidlik hər diliniz. Azad olsun Qarabağım, dünya duyduğu zəfərinin sədasın, hər haraylı sorağına qurbanam. Azad olduğu Qarabağın yaradan, milletimin dayağına qurbanım. Mübarəkdir bu yerin məsumlərin, bir dağ oldu düşmənlərə təpərin. At şanı ilə tarix yazdı əskərin, vətənimin torpağına qurbanım. Son qoruldun iki illi həsətə, şanlı ordumlar oldu səvətə. Dünya heyran qaldı belə dəhşətə, Azərbaycan bayrağına qurbanım. Bu vətən, bu torpaq mənim deyib, üstündə sigarlar gəldi şəhidlər. Əlinə qanından bir köynək deyib, düşmanın yolunu kəsdi şəhidlər. Çəkil vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana dara, qabaq vermək üçün o aşınlara, hər bir səkindiyə döndü şəhidlər. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.